Cabir Noruz yazır ki, xoş gəldiniz bu dünyaya, balalarım. Şadlıqlarım, sevinclərim, bəlalarım. Siz gəldiniz, bilirsiniz nə nədiniz. Oğlan edin, məni ata elədiniz. Siz gəldiniz, nöqtə qoydunuz dincliyimə. Siz gəldiniz, xitam verdiniz gəncliyimə. Hara geçsəm sizə tərəf, sizə doğru tələsirəm. Harda olsam sizin körpə ömrünüzü düşünürəm. Hara geçsəm, harda olsam sizin üçün dən yığıram. Nə yıxsam da üçünüzə tən yığıram. Deyirəm ki, bu viqarın, bu müşfiqin, bu mirzənin. Yazıq canım, heç demirəm, bu da mənim. Anam deyir, ay bala, heç baxmırsan özüvə sən. Sənə özüm baxasıyam. Özüm sənə pal-paltar alasıyam. Neynəsin ki, yazıq anam, onlar mənim balamdısa, mən də onun balasıyam. Necə bugün sizi əziz analar dünyanın belə ən böyük taxtında, ən ali kürsüsündə əyləşdiriblər. Bir günlər olsun inşallah siz də öz balalarınızı həmin o bəygəlin kürsüsündə əyləşdirəsiniz. Öz balalarınıza toy qurasınız.